bir gün yüzlərlə insan önündə. Yenə də vətəndən danışırdım mən. Hər sözüm o dedi, bir alov idi, dedikcə sözümdə alışırdım mən. Bu zaman bir uşaq yanıma gəlib, sarıldı o mənə bir doğma kimi, məni qucaqladı, bastı qəlbinə, titrətdi qəlbində o sarısını. Soruşdum ki, ondan kimin olsan, o sustu, lal oldu, heç nə demədi, mən ona deyəndə niyə susmusan? O yenə lal oldu, yenə dinmədi. Bu zaman bir nəfər səsləndi mənə, dedi ki, o oğul şəhid oğludur. Atası aprel döyüşlərində vətəni uğrunda şəhid olubdur. Mən də lal oldum. Dinmədim daha, bilmədim nə deyim, nədən danışım, özümdə cəsarət görmədim daha. Bilmədim bu dərdi mən necə aşım. Onu qucaqlayanda oğlum da gəldi. Mənə ata dedi, baxdı üzümə, sanki o vaxt dünya mənə dar gəldi, baxa bilmədim mən onun gözünə. Bir yanda şəhid oğlu, bir yanda oğlum, Tanrım nə ilə sınayır məni, mən şəhid oğluna bək sarılmışam, kənarda öz oğlum qınayır məni. Bu zaman o uşaq buraxdı məni, dedi atam da mənim zabit olubdur, görəndə mən sizi düşündüm odur, dedim yəqin ayrılıq usal olubdur. Nə olsun ay əmi, şəhid oğluyam. Niyə belə qəmgin baxırsan mənə? Axı, atam döyüşə gedib, düşmənlə döyüşə, qayıdar yenə. Anam mənə deyir, ölməyib atan, şəhidlər ölməzdir, yaşayır göydə. Mənim atam deyir torpaqda yatan, mələklər yaşamır torpaqda, yerdə. Mənim siz atama ölü deməyin, o vardır. Həyatda mən yaşayıram, siz məni aciz bir uşaq bilməyin, onun soyadını mən daşıyıram. Sustum, nə deyim mən, nədən danışım? Gözümün yaşında boğuldum o gün, inanma bir daha, yanam, alışım, külümlə göylərə sovruldum o gün, külümlə göylərə sovruldum o gün.